Ələm. Mən çıxış eləyəndə biri sağımda, biri solumda belə var da. Deməli, naldan danışıram ki, ümumən mövzu Aşuradan sonra yaranan bidətlər mövzusudur. Deməli, o bidətlərdən də biri odur ki, nal. Nal nə bəlanı dəf eləyir, nal nə gözü dəf eləyir, nə həsədi. Heç nə, nalın heç bir şeyə xeyri yoxdur. Belə deyək də, əgər nal xilas edici bir amil olsaydı, gərək ata qamçı dəyməsin. Çünki hər atda bir 4 ədəd nal olur. Ki, bu ata heç nə olmamalıdır, büdrəməməlidir, filan olmamalıdır. Bu xurafatdır, bidətdir, filandır. Amma bu xurafatın kökündə əhl-i beytin qanının izi var. Yəni, elə belə aradan sıradan xurafat deyil. Məqsədli xurafatlardan biridir. Necə? Deməli, Kərbəlada iştirak eləyən süvari qoşun ki vardı, İmam Hüseyn əleyhissalam və Peyğəmbərin nəvələrini qətlə yetirən o süvarilər say çox olduğuna görə Ubeydillah ibn Ziyad və yaxud Ömər ibn Səəd bunlar büdcədə olan pul çatmadı onlara verməyə. Yəni, onlar ora Allaha xatır gəlməmişdir, pula görə. Pul çatmadı onlara verməyə. Dedilər ki, sonra verərik, indi heç bir şey yoxdur. Şamdan nəsə gələr, həmən o qızıldan, gümüşdən sizə də çatar. Döyüşçülər dedilər, xeyr, elə bir şey yoxdur. Bizi istifadə heç olmasa, ahirətimiz gedib, dünyamız olsun. Bizim pulumuzu verin. İsrardan sonra bir həll yolu axtarırlar, pul da yoxdur. Deyirlər ki, kim Kərbəlada nə ilə iştirak edibsə, qapısından assın, bizim nümayəndələr şəhəri gəzəndə biləcək ki, məsələn, bu qapıda qılınc var, bu qapıda nal var, bu qapıda filan var. Həmən o süvarilər də atlarının nalını astılar qapıdan ki, bizim pulumuzu verin. O vaxtdan ta bugünkü günə qədər o nal. Ya cəhalət üzündən, ya hələ bəziləri bilə-bilə bu işi davam etdirirlər. Bu şeyi danışıram, deməli, onlar bir başlıq düzəldiblər vəhabilər. Buna bax, naldan danışır, nalın bidət olmasından danışır, amma sağında, solundakı o bidətlərdən danışmır. Belə deyirəm də, efirə vermək olmur. Mən onlara elə cavab verərəm ki, cavabımdan da biri budur ki, həmən bu bidətləri sizin ağalarınız qoyub. Yəni, ağalarınız Həzrət Əbülfəzin və yaxud sair əmmət əhl-i beytin əllərin, qolların kəsməz idilər. Biz onu işarə olaraq ora qoymazdıq. Elşənin ölənlər ruhuna salavat zikr. Bir dəfə Elşənə görə mən Əfqanistana getmişəm. İndi ikinci dəfə də Allah xeyr eləsə. Deməli, xülasə, yəni bu elə bir, bunun rəmzi belə deyək, indi mən bəzi şeylərə də, bəzi yerdə ola bilsin bu ələmi görərsiniz, deməli, bir barmaq əskik. Bəzi yerdə görərsiniz, ələm hələ 5 barmaqdan ibarətdir. Bu rəmzdir, işarədir nənə. O bir barmaq əskik İmam Hüseyin əleyhissalamın əlinə işarədir. Çünki üzüyü çıxara bilmədilər, barmağı kəsdilər. O bizim, belə deyək də, məzlumuq da səsimizi çıxara bilmir yaxı. Yəni, Bəni Üməyyə, Bəni Abbas, filan, Osmanlı, filanlı. Sən deyə bilərsən ki, İmam Hüseyin düz olub, filan kəs səhv olub, deyə bilməzdir. Sadəcə olaraq böyüklərimiz, alimlərimiz rəmzə əl atıblar. Bunlar boş yerdən gəlməyib. Bunlar çox önəmli bir rəmzdir. Və bizim, belə deyək, şiyəliyimizin əlamətlərindən biridir. Bir barmaq əskik görsəz, o İmam Hüseyin əleyhissalama işarədir ki, həmən zamanın vəhabiləri İmam Hüseyin əleyhissalamın barmağını neyniblər, kəsiblər. Amma 5 barmaqdırsa, o işarədir Həzrət Əbülfəzin hər iki qoluna. Aydın? Cavab budur. Yəni, o əsasları da var, dəlilləri də var. Rəmzdir bu. Yəni, bu, belə deyək də, bunu cahillik yüzündən biz ora qoymamışıq onu. Yəni, cəmaat buna toxunanda və yaxud mənbərin bu hissəsinə toxunanda yerə toxunmur.
Məsələn, Əhl-i Sünnənin özündə hələ Əhməd ibn Həmbəlin oğlu atasından nəql eləyir. Və hətta onların ən böyük alimlərindən biri İmam Zəhəbi müdafiə eləyir ki, Əhməd ibn Həmbəl peyğəmbər minbərinin bu hissəyə ərəb dilində deyərlər rummanə. Həmən babu bu hissə ki var, əl qoyulur. O hissəyə deyirlər rummanə. Peyğəmbərin əli qoyduğu həmən o taxta parçasını, ağac parçasını Əhməd ibn Həmbəl təbərrüc qəsdi ilə bədənin, əlin, paltarın sürtərmiş. Yəni, işarələr olub qədimdən. Sadəcə olaraq, sonralıqca, indi bir-iki tayfadır da çıxıb, inşallah hidayət olanlar. Tamam, Ramal gəldi ya, yox? Yaxşı. Ya Allah. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Və salatu və selamu alə